Eşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərindən Salamat Eşitmə Mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən komplekslər yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Salamat Eşitmə Mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır.